Vəziyyətim ələ, halım bombadır. Vəziyyətim ələ, halım bombadır. Vəziyyətim ələ, halım bombadır. Vəziyyətim ələ, halım bombadır. Olaraq Pərvin Production təqdim edir. Meşəni yandırın çəkək bir dənə, Vaso babanın qapqara xan merində, Soğanlıqda dostun əndəvərində. Vəziyyətim ələ, halım bombadır. Vəziyyətim ələ, halım bombadır. Vəziyyətim ələ, halım bombadır. Vəziyyətim ələ, halım bombadır. Dimanov təqdim edir. Neşə adamı qərq edir qaranlığa, Həyat dönür gözümdə bir anlığa, Gedirəm Gürcistana soğanlığa. Vəziyyətim ələ, halım bombadır. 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 Vəziyyətim ələ, halım bombadır.